övlad həsrəti onu yatağa saldı. O məşhur kimdi? 3 yaşında anasının əlindən zorla alındı. Narahat olanım yoxdur, axtaranım yoxdur. Sonra ölüm xəbəri verildi. Həyatımda birinin sağ olmağını istəyirəm artıq. Sən axtarıram, Səbinənin anası ilə bağlı hansı sirrin üstünü açdı? Anamı istəyirəm, hansı vəziyyətdə olur olsun. 51 ildən sonra ana oğluna qovuşdu. Onların görüşü milyonları göz yaşına boğdu. Şükür olsun Allah'ım. O görüşdən sonra Qəndab xanım hansı addım attı? 6 aprel saat 16'da Sən Axtarıram'da.